8 ildir ölkəmizdə yaradılan asan xidmət mərkəzlərinin sayı hazırda 20-dir. 5-i paytaxtdan, 15-i isə regional mərkəzlər olmaqla bölgələrdə fəaliyyət göstərir. Bunlardan biri də bu ay 4 yaşını qeyd edən Masallı Asan Həyat Kompleksidir. Bu mərkəz Respublikamızın regionlarında ilk həyat kompleksi hesab olunur. 2016-cı ildə Prezident İlham Əliyevin iştirakı ilə fəaliyyətə başlayan Masallı Asan Həyat Kompleksinin ərazisində Asan Xidmət Mərkəzi, Abad Mərkəzi, Kino Klub, İncəsənət Mərkəzi, Asan Kafe fəaliyyət göstərir. Mərkəzin fəaliyyəti operativliyi, şəffaflıq, nəzakətliliyi, məsuliyyət prinsipinə və vətəndaş rahatlığına hesablanıb. Mən gəlmişdim nikahla bağlı, sənədlərim təqdim edəndə bizi mənim yaşlı qarşı razı aldılar. Nə qədər müddət əldə edirsiniz? 13 gün ərzində. Masallı rayonunun Qədiri kəndindən gəlmişəm. Mən nəvələrimi gətirmişəm, şəxsiyyət vəsiqəsi çıxartdırma. Sağ olsunlar ki, şəxsiyyət vəsiqəsini düzgün şəkildə verirlər. Masallı Regional Asan Xidmət Mərkəzi fəaliyyətə başladığı ilk gündən burada çalışan əməkdaşlardan biri də İlahə Əhmədovadır. Əlilliyi olan İlahə hər gün həvəslə və sevinclə işə gələrək xidmətə üz tutan vətəndaşların müraciətlərini dinləyib, onlara lazımi məlumatlar verir. 4 ildir burada fəaliyyət göstərirəm. Cənab Prezidentimizin təşəbbüsü ilə mən bu işə təyin olunmuşam. İşimdən çox məmnunam. Gündə 200-300 vətəndaş qəbul edirik. Onları yönləndiririk, onların problemlərində onlara köməkliyə edirik. Bugün bizim fəaliyyətimizin 4 illiyidir. Mən bütün rəhbərliyimizi öz adımdan, kollektiv adımdan təbrik edirəm. Məlumat üçün bildirək ki, ötən ildən etibarən kompleksin ərazisində Abadın Etno Butiki də fəaliyyət göstərir. Burada abadçıların əl işləri və bəzi qida məhsulları təqdim olunur. Tərəvəz məhsullarının eyni zamanda həm istehsalı, həm də onun tutması ilə məşğul oluram. Yəni şorabası ilə məşğul oluram. Həmin məhsulların istehsal və emal etməklə bərabər onun satışını təşkil etmə mənə üçün problem yaradırdı. O mənada Abad publik şəxs mənə kömək eləyir. Hal-hazırda da 3-cü ildir ki, həmin bu Abad publik şəxslə işləyirəm. Artıq biz o ailənin üzvüyü, ailənin birlikdə işləyirik. Bizə çox böyük kömək olur. Tək mən yox, mənim ailə üzvlərimlə birlikdə bu Abad publik şəxsinin üzvüyü və oradan dolanırıq, yəni ailəmizi saxlayırıq. Bundan əlavə Abad, Masallıda dekorativ tətbiqi xalq sənətkarlığı sayəsində fərdi istehsal ilə məşğul olan 10 vətəndaşın əl işinin etnobutiklərində həm yerli əhali, həm də əcnəbi turistlərə satışını təmin edir. Bu sahələrə həsirçilik, dulusçuluq, taxta oymasılıq, toxuculuq, keramika və miskərlik kimi sənətkarlıq sahələri də daxildir. 2018-ci ildən etibarən Abad, Masallı Asan Həyat Kompleksinin daxilində ödənişsiz xalçaçılıq kursları da təşkil edir. Bu bölgədə Asan xidmət fəaliyyət göstərdiyi müddətdə təxminən 900 minə yaxın vətəndaş müraciəti qeydə alınıb. Eyni zamanda səyyar avtobuslarımız fəaliyyət göstərib bu bölgədə, istər Cəlilabad, Lənkəran, digər qonşu rayonlarda olub ki, bu müddətdə də təxminən 152 mindən çox vətəndaş məhz səyyar xidmətimizdən yararlanıb. Gələcəkdə isə 2021-ci ilin sonuna kimi açılacaq asan xidmət mərkəzlərindən biri də bu bölgədə olacaq, Lənkəranda və artıq Lənkəran vətəndaşları da birbaşa asan xidmət mərkəzinə müraciət edərək xidmətlərimizdən yararlana biləcəklər. Asan Həyat Kompleksinin səyyar avtobusları Masallıya yaxın ətraf rayonlara da xidmət göstərir. Hazırda səyyar asan xidmət bu bölgədə Cəlilabad rayonunda fəaliyyətini davam etdirir. Səyyar şəkildə göstərilən xidmətlərə funksional yardımçı xidmətlər, həmçinin Azərbaycan Respublikasının Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Əmlak Məsələləri Dövlət Xidməti tərəfindən təqdim olunan xidmətlər aiddir. Səyyar asan xidmətinə həyata keçirilməsinin əsas məqsədləri dövlət xidmətlərinin vətəndaşlara daha rahat, yeni və innovativ üsullarla təqdim edilməsi, vətəndaşlar üçün əl çatanlığının təmin edilməsi və vətəndaş məmnunluğuna nail olunmasıdır. İsmail Cəfərli, Elviz Nəsirli, Ölkə Xəbər.